Salam əziz dostlar, hər vaxtınız xeyirli olsun. Mən YouTuber Orxan Şirinli hər birinizi salamlayıram. Bu videoda siz Ləzginka rəqsini izləyəcəksiniz. Doğrudan da bir-birindən fərqli Ləzginka rəqslərini izləyib, doğrudan da çox əylənəcəksiniz. Elə isə, əgər videonun sonunda bəyəndinizsə, mütləq like atıb dəstək ola bilərsiniz. Dəyərli fikirlərinizi hansı növdə rəqs videolarını istəyirsiniz, videonun altında yaza bilərsiniz. Təbii ki, kanala abunə olmağı da unutmayın, çünki abunə olub bildiriş butonunu basaraq növbəti videodan anında bildiriş telefonunuza gələrək xəbərdar ola bilərsiniz. Çox maraqlı bir rəqsdir, hansı ki, heç arada izləməmişdim bax o görüntüləri. Getdi, çox az oldu, təəssüf olsun ki, bir taxta qoymuşdu sinəsinə, sonra bıçağı, yanan bıçağı atır ora. Maraqlı görüntülər idi. Bu görüntü də çox maraqlıdır. Dağıstandan olan videolardır dostlar bunlar. İndi Dans Online kanalının emblemi olan, logosu olan koftanı giyiniblər. Dağıstanda möhtəşəm rəqs edib məhz bizə göndəriblər, sağ olsunlar. Möhtəşəm rəqs videolarını indi siz həm Dans Online kanalda izləyirsiniz, onların bizə təqdimatı ilə bizim kanalımızda da izləyirsiniz. Buna görə də Elnur qardaşıma çox dərin təşəkkürümü bildirirəm ki, məhz bu videolarla bizi təmin edir. Wow! Bəyi göyə necə soluyurlar? Bu da qısa sürdü. Bəli, Diki Qafqaz qrupunun ifasında möhtəşəm bir rəqs izləyirsiniz hazırda. Onların necə oynaması barədə danışmayacağım, çünki həqiqətən də bütün videolarımızda mən bunu qeyd edirəm ki, çox möhtəşəm rəqs edirlər həqiqətən də. Hər şey proqramlı şəkildə həyata keçirilir toylarda. Hər mahnının özünün rəqsi var çünki Diki Qafqaz qrupunda. Baxın, necə səlis, necə mükəmməl bir qrup şəkildə rəqs edirlər, hansı ki, hər qrup bunu bacarmır. Bəli, toylarda milli paltar geyinən rəqqasların da yeri görsənir həqiqətən də. Bu tamamilə bambaşqa bir şovdur, oradan da hər toyda olmur bu. Rəqs qrupları da elə bilirsiniz ki, elə-belə qiymətə gəlir. Yox dostlar, oradan da onların da müəyyən baha qiymətləri var. Müəyyən rəqslər təqdim etmək qarşılığında elə böyük məbləqlərdə pul istəyirlər. Mən Ağdamda baş tutan toyda, Renat qardaşımın toyunda məhz Xan rəqs qrupunu 500 manata gətirmişdim. O da dostluq xatirinə gəlmişlər o qiymətə, hələ aşağı idi. Çünki mən onların videolarını kanalımda paylaşırdım, onlar da bunun miqdarında Ağdama gəldilər. Çox aşağı qiymətə 500 manata razılaşmışdıq onlarla, amma çox baha gəlirlər əksər hallarda rayonlara, toylara. İndi digər möhtəşəm bir rəqs izləyirsiniz, oradan da bu görüntü də çox gözəldir. Həm çəkiliş baxımından, həm rəqs baxımından hər şey möhtəşəmdir. İndi digər bir xanımı görürük biz. Onun da bir utanqaz bir rəqsi var. Amma maraqlı oynayır. Ağ papaqlı. Oğlanın rəqsi indi çox maraqlıdır, həqiqətən də qəşək oynayır o da. Əsil avarlar, ləzgilər necə oynayır, bax elə bir gözəllik qatır indi videomuza. Çox gözəl oynayırlar həqiqətən də, mənzərə də möhtəşəmdir Bakı bulvarında. Mənzərə həqiqətən superdir, rəqsləri də buna daha da gözəllik qatır. İndi Heydərliyev mərkəzinin qarşısında rəqs edirlər, gənclərdir. Gələcəkləri parlaqdır təbii ki, inşallah toylarımız açılsın, bu rəqs edən gənclər toylarda öz məharətini nümayiş etsinlər. Bir daha deyirəm dostlar, əgər videonu bəyəndinizsə mütləq like atıb, dəyərli fikirlərinizi videonun altında bolluca yazaraq bizə dəstək nümayiş etdirə bilərsiniz. Çünki rəyləriniz bizim üçün çox önəmlidir, like-larınız da eyni zamanda, çünki kanalımızı yenidən inkişaf üçün bu çox önəmlidir. Buna görə də hər birinizdən like və deməli, rəylər istəyirəm mütləq mənim bu çağrışıma dəstək edin. Bəli, videonun sonuna gəldik dostlar. Əgər siz də videomuzu bəyəndinizsə və hansı növdə videolar istəyirsinizsə, mütləq şəkildə qeyd edin və öz dəyərli fikirlərinizi yazın. Hansı növdə videolar istəyirsiniz? Bu rəqs videosu da ola bilər,
toy videosu da ola bilər. Bəzi insanlar bizim kanalımızda Asif Xəlilovun toy videolarını, seygah videolarını, ana-ata muğamlarını istəyir. Yəni onu da biz kanalda yayınlayırıq. Və elə insanlar var ki, digər əyləncəli videolar istəyir. Yəni avtomobillə bağlı videolar olsun. Yəni istəklər fərqlidir. Biz bunu nəzərə alacağıq. Ona görə də siz mütləq qeyd edin. Rəylərdə fikrinizi bildirin ki, hansı növdə videolar daha çox bizim kanalımızda görmək istərdiniz. Mütləq mən dəyərləndirəcəm və həmin yöndə fəaliyyətimi davam etdirəcəm. İndi o ki qaldı bu rəqslərlə Zginka videomuza. Əgər bəyəndinizsə mütləq like edib dəstəyinizi nümayiş etdirin. Yenə deyirəm, xoşunuza gəldisə öz sosial şəbəkələrinizdə də paylaşmağı unutmayın. Özünüzdə müğayət olun. Mən YouTuber Orxan Şirinli Show TV kanalında bugün sizə Ləzginka rəqsini təqdim etdim. Özünüzdə müğayət olun. Sağ olun, salamat qalın.